Azərbaycan Dövlət Pedagojik Universitetinin nəzdində Azərbaycan Dövlət Pedagojik Kollecinin 100 illiyi münasibəti ilə tədbir keçirilib. Tədbirdə çıxış eləyən Azərbaycan Dövlət Pedagojik Kollecinin direktoru İsrail İskəndərov rəhbərlik etdiyi təhsil ocağının fəaliyyəti barədə məlumat verib. Direktor vurğulayıb ki, Azərbaycan Dövlət Pedagojik Kolleci milli mənəvi dəyərlərə xidmət edən, vətənpərvərlik ruhunda tərbiyə olunan, müasir düşüncəyə, yeni təhsil tərbiyə texnologiyasına, yüksək ixtisas bacarığına malik kadrlar hazırlanmasını ən ümumdə məqsəd və vəzifəsi bilir. Tədbirdə çıxış edən Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva kollecin fəaliyyətini yüksək qiymətləndirib. Kollecin keçdiyi tarixi yola nəzər salan nazir müavini qeyd edib ki, 1919-cu ilin sentyabrında Azərbaycan Dövlət Pedagojik Kollecinin bilavasitə sələfi olan Bakı Darülmüəllim açılıb. Nazir müavini kollecin bu gündə öz tarixi missiyasını uğurla həyata keçirərək pedagojik kadr hazırlığını davam etdirdiyini xüsusi olaraq qeyd edib. Məhəbbət Vəliyeva çıxışının sonunda bütün kollektivi təbrik edib, gələcək fəaliyyətlərində uğurlar arzulayıb. Azərbaycan Dövlət Pedagojik Universitetinin rektoru Cəfər Cəfərov da kollecin kollektivini təbrik edib. Kollecin bacarıqlı müəllim heyəti ilə təmin olunduğunu deyən rektor bu təhsil müəssisəsinin peşəkar müəllim kadrlarının hazırlanmasında rolunu xüsusi vurğulayıb. Sonra bir qrup əməkdaşa diplom və fəxri fərman təqdim olunub.